Hörmətli izləyicilərim və dəyərli kanal istifadəçilərim, hər birinizə salamlayıram. Mən Orxan Əhmədov, sizin Azərbaycan dili və ədəbiyyat müəlliminiz. Güvən nəşriyyatının keçirdiyi buraxılış sınaq imtahanının Azərbaycan dil fənni üzrə suallarına baxacağıq. 31-ci sual. Fe'li bağlama işlənən cümlələri tapaq və yaxud da ki, cümləni tapaq. Uşaq qarşısındakı bu gülümsər çöhrəli kişiyə diqqətlə baxdı. Burada fe'li bağlama işlənməmişdir. Qadınlar mövzunu dəyişdilər, indi də paltar yumaqdan danışırlar. Burada da yoxdur. Dincini almaq üçün otağa girib, taxtın üstünə uzandı. Burada girib sözü fe'li bağlamadır. Düzgün cavabımızın biri 3 olur. Oğlan dinməz söyləməz atasının tapşırıqlarını yerinə yetirdi. Bəzi şagirdlərimiz dinməz söyləməz sözünü götürə bilərlər, amma bu zərfdir. Ona görə düzgün cavabımız olacaq C variantı, yalnız 3. 32-ci sual. Zərf işlənməmiş cümlələri müəyyən edin. 1. Bəzi yerlərdə qalanın qalıqlarını indi də görmək olar. İndi zaman zərfidir, ona görə biri götürmürük. Bizə lazımdır ki, zərf olmasın. Dağın müəyyən hissəsinə avtomobillə qalxmaq mümkündür. Burada zərf yoxdur, biri 2 olacaq. Yayla bu hissədə kəskin formada yuxarıya qalxır. Burada yuxarı sözü zərfdir, ona görə 3-ü götürmürük. Ərazidə bir neçə müşahidə meydançası inşa edilmişdir. Bu cümləmizdə zərfdən istifadə edilməyib. Cəllad kəndiri hazırlayanda bənna qorxmağa başladı. Burada da zərf yoxdur. Düzgün cavabımız olacaq D variantı 2, 4 və 5. 33-cü sual. Cədvəldəki uyğun nümunələri müəyyən edin. Baxırıq ki, nöqtələrin yerində G səsi və K səsləri olmalıdır və transkripsiyanın içərisində olmasına xüsusi diqqət yetiririk. Təzyiq burada K kimi səslənir, ona görə biz biri götürmürük. Təqlid deyirik, G səsi var, biri 2 olacaq. Şəfqət deyirik, K səsi yoxdur. Təqsir var, K səsi 2, 5 və komik K səsi yenə var. O zaman olur cavabımız 2, 5, 6, yəni B variantı. 34-cü sual. Nümunə ilə bağlı verilən fikrə əsasən klasteri tamamlayaq. Say əşyanın konkret miqdarını bildirir. Özünün mənən sarsıldığını, köməksiz bir adam kimi acizləşmək üzrə olduğunu heç kəsə bildirmək istəmirdi. Ümumiyyətcə, bu cümlədə bir sözü say kimi işlənməmişdir və bir sözü ədat mövqeyində çıxış edir. Ona görə biri götürmürük. Xəbər şəklində olan fe'l idi hissəci ilə işlənmişdir. Doğrudur, üzr istəyirəm. İstəmir idi. Oradakı ir, indiki zaman şəkilçisi, d isə idinin qısaldılmışıdır. Cavabımızın biri olacaq 2. Həm fe'l, həm zərfin xüsusiyyətini daşıyan söz yoxdur. Doğrudur, yoxdur. Yəni, fe'li bağlamamız yoxdur bizim cümləmizdə 2, 3 və isim konkretdir, qeyri-müəyyən təsirli haldadır 2, 3, 4. Amma burada bir məqamı qeyd etmək istəyirəm ki, adam sözü burada isimdir, konkretdir, amma qeyri-müəyyən təsirli halda deyil. Ona görə bir qədər bu sualda müəyyən çatışmazlıq var, amma yenə də düzgün cavabımız olacaq 2, 3 və 4. 35-ci sual. Çoxalma dərəcəsində sifət işlənən hansı cümlədə ismin xüsusiyyətlərini daşıyan qeyri-müəyyən miqdar sayda işləmişdir? Bizdən nə istəyir? Həm çoxaltma dərəcəsində sifət olsun, həm də qeyri-müəyyən miqdar sayı olsun. O zaman düzgün cavabımıza baxsaq, E variantı. Həmin gün malların bir qədərini, bir qədər mal, bir qədərini burada qeyri-müəyyən miqdar saydı və ismin xüsusiyyətini daşıyıb. Bundan başqa, çox ucuz qiymətə ucuz sözü sifətdir, çox sözü isə burada onu, belə deyək, çoxaldır, yəni çoxaltma dərəcəsinin əlamət göstəricisidir. Ona görə düzgün cavabımız olacaq E variantı. 36-cı sual. Antonim cütlüklərdən hansı və yaxud da hansılar hər iki tərəfi də amonim deyil? Bizə lazımdır antonim olsun, həm də tərəfləri ayrılıqda amonim kimi olmasın. Atmaq nə isə və yaxud da tutmaq, bu antonimdir. Amma at sözünü biz heyvan isim kimi at, bir də atmaq fe'l kimi, tut sözündə eyni qaydada işlədə bilərik. Gen sözü amonim sözdür, dar sözdə amonim sözdür, bir-birinə də antonimdir. Yaş və quru sözləri də eyni ilə, amma yad və doğma sözləri bir-birinə antonim olsa da, doğma sözünün amonimlik xüsusiyyəti yoxdur. Düzgün cavabımız olur C variantı. 37-ci sual. Hansı cümlədə təsirli halda olan isim yoxdur deyir? Birbaşa düzgün cavabımıza keçsək, onun yaşla dolmuş və torlanmış gözü qatı qaranlıqda atı güclə seçirdi.
nəyi? Atı. At burada isimdir və təsrirlik haldadır. Düzgün cavabımız olacaq D variantı. 38-ci sual nümunə ilə bağlı düzgün fikri müəyyən edir. Bizə nümunə verir ki, pianinin kölgəsi uzanıb alçaq daxmaların belinə sərilir, bəzən divarların dibi ilə sürünür, bəzən də küçənin kənarı ilə irəliləyirdi. Düzgün cavabımız D variantı olur. Həm əlamət, həm də keyfiyyət bildirən sifət var. Hansıdır? Alçaq sözü. Alçaq sözü özlüyündə həm belə deyək, alçaq daxma, alçaq ev, alçaq qapı bu olacaq əlamət. Alçaq adam mənasında isə keyfiyyət bildirir. Ümumiyyətcə alçaq adam birləşməsi həm keyfiyyət, həm əlamət bildirə bilər. Biz onun, yəni boynun alçaq olduğunu görə biliriksə əlamətdir. Amma keyfiyyətsiz insan olduğunu, pis insan olduğunu deyiriksə bu alçaq adam olur. Düzgün cavabımız olacaq D variantı. 39-cu sual. Hansı cümlədə əvəzliyin daha çox məna növü var? Yəni belə deyək, şəxs əvəzliyi ayrı olsun, qeyri-müəyyən əvəzliyi ayrı olsun. Bir məna növündən ikisi sayılmayacaq təbii ki. Düzgün cavabımız olur C variantı. Bir anlıq elə hiss yarandı. Necə hiss yaranıb? Elə sözü burada əvəzlikdir, işarə əvəzliyimizdir. Haradasa sual əvəzliyidir, ona şəxs əvəzliyidir. 3 fərqli məna növümüz var. Düzgün cavabımız olur 39-cu sualda C variantı. 40-cı sual. Cədvəldəki uyğunsuzluğu müəyyən edin. Rəsmxət sözünün yazılışı və tələffüzü fərqlənmir. Qarşısına doğru yazılıb. Bəli, fərqlənmir. Rəsmxət sözü necə yazılırsa, o formada da tələffüz edilir. Bir doğrudur və uyğundur. Bizdən uyğunsuzluğu istəyir, ona görə biri götürmürük. Sunam və surə sözlərində eyni sayət uzun tələffüz olunur. Ümumiyyətcə, sunami sözündə uzun tələffüz yoxdur. Qarşısına yanlış yazılıb, bəli, yanlış fikirdir bu. Bu da uyğundur, bizə uyğunsuzluğu istəyir. Mürəkkəb sözündə kar samitlərin sayı cingiltili samitlərdən azdır. Tələffüzündə iki fərqli məqamımız olur və K və P olacaq. Mürəkkəb doğrudur. 2 kar samitimiz var. 3 cingiltili samitimiz olur. Ona görə bu da doğru fikir olur. Və belə bir cavabımız da yoxdur. Yəni 1, 2, 3 bizdə uyğunluq var. Amma 4 və 5-də uyğunsuzluq var. 4, 5 olan cavabımız da yoxdur. Yəni bu sualda müəyyən çatışmazlıq var. Keçid alaq mətnlərimizə. Birinci mətnimiz Xalqın çətin günləri adlı mətnimizdir. 41-ci suala nəzər yetirək. 41-ci sualımızda deyir ki, mətnə əsasən Məhəmmədin verdiyi suallar onun görək necə bir insan olduğunu göstərgəsidir. Düzgün cavabımız olacaq C variantı. Hadisələrə həm tənqidi, həm də düşüncəli yanaşdığını göstərir. İki məqamda biz ona rast gələ bilirik. 42-ci sual. Mətnlə bağlı səhv fikirləri müəyyən edin. Baxaq görək hansı fikirlərimiz səhvdir. Hadisənin məsciddə elan edilməsi onun ictimai əhəmiyyətini göstərir. Bu doğru fikirdir. Yəni hər kəs tərəfindən hamı ora gedirdi deyə. Cəmaatın dua və növbəyə yönəlməsi onların dini inanclarından xəbər verdi. Bəli, dini inancları var idi. Onlar Allaha dua etməyi üstün tuturdular və bu yolla da çətinliklərin aradan qalxacağına inanırdılar. Düzgün fikirdir. Sonra müsahibəyə çıxma çərçivələrə qarşı tətbiq edilən texniki tədbirdir. Xeyr, burada texniki bir göstərici yoxdur. Sadəcə onların inanc məsələsi var idi. Biri 3 olacaq cavabımızın. Cəmaət əvvəlki nəsillərin yaşadığı təcrübələrə əsaslanaraq davranırdı. Bəli, orada qoca kişi xatırlayırsınızsa, deyir ki, biz əvvəllər də bu hadisələri yaşamışıq və bu cür davranmışıq. Ona görə 4 doğru fikirdir. Gənc nəsil dini inanclarla yaşayan yaşlı nəslin düşüncələrini sorğulamır. Xeyr, oradakı həmin o Məhəmməd sorğuluyurdu burada. Özü sorğuluyurdu və düşünür və bir məna verə bilmirdi. 43-cü sual. Qarşısında rəqəm yazılmış hansı cümlələrdə mətnin üslubu xüsusiyyətləri özünü göstərir? Bu mətnimiz bədii üslubdadır və məcaziliyə daha çox önəm verməliyik. Baxırıq, qarşısında rəqəm yazılmış birinci cümlə. Bir saatın içində adamlar bu səsi eşidib məscidə toplaşdılar. Məcazilik göstəricisi yoxdur burada. İkinci cümlə, yaşı, qurunu da yandırıb yaxar, hamını qara günə qoyar. Biri olacaq, 2, qara günə qoymaq. 3-ə baxırıq, xanın özü də qızıl nişan tikilmiş papağını çıxarıb, ayaqyalın gedirdi. Hər bir sözümüz həqiqi mənada işlənmişdir, burada da yoxdur. 4, onlar uçanda bulud kimi yerə kölgə salır, sanki yüzlərlə at arpa yeyir və xırp-xırpdan qulaq tutulurdu. Burada onlar uçanda bulud kimi yerə kölgə salır nümunəsi məcaziliyin göstəricisidir. Düzgün cavabımız o zaman olacaq 2 və 4. Yəni 43-cü sualda düzgün cavab C variantı.
44-cü sual. Mətnlə bağlı cədvəldə olan düzgün fikirləri istəyir bizdən. Mətnə görə nəyi müəyyən edə bilərik? Dini inam və düşüncənin hələ də sosial qərarların mühüm hissəsi olduğunu. Bəli, insanlar dua edərək problemlərin həll ediləcəyinə inanırdılar. Bir olacaq. 1. İnsanların gözünün açılmasına imkan verməmək üçün məktəblərin olmaması. Ümumiyyətlə, bu mətnimizdə məktəblərlə bağlı hər hansı bir nüans yoxdur. Ona görə 2-ni götürmürük. Mətnə görə nəyi müəyyən edə bilmirik. Liderin hansı göstəricilər əsasında seçildiyini, məsələn, oradakı xanım başçının nəyə görə seçilmişdi sualını veririk və bunun cavabı yoxdur mətnimizdə. Düzgün cavabımız o zaman olur 1 və 3, yəni D variantı. 45-ci sual. Hansı fikri mətnlə əlaqələndirə bilmərik biz? İnanc dua ilə güclənər, tədbirlə tamamlanar. Doğru fikirdir. Düzgün cavaba keçsək birbaşa. Təbiət özünə qarşı edilən səhvləri bağışlamır. Bu mətnimizdə təbiətə qarşı hər hansı bir səhv edilmir və onun bağışlanıb bağışlanmamasında da danışılmır. Düzgün cavabımız olacaq E variantı. 46-cı sual. Mətndəki çərkə fəlakətinin səbəbi kimi nə göstərilmişdir? Baxsaq mətnin birinci abzasında orada xanım Mirzəsi sözə başladı. Cəmaət, Allah Taalanın insanlara qəzəbi tutmuşdur. Fövqəladə bir şey olub, mahala çərkə gəlib. Bəli, bax bu hissədə sırf fəlakətin səbəbinin Allah Taalanın insanlara əsəbləşdiyini nəzərdə tutur. Burada xanım Mirzəsi. Düzgün cavabımız onu yaza bilərik. 47-ci sual. Mətnə əsasən cədvəli tamamlayaq. Əsas problemimiz var və problemin həlli yolu nə idi? Əsas problemimiz çərkə problemi idi, yəni çərkə fəlakəti baş verəcəkdi və birinci həlli yolumuz bunların müsəllaya çıxması idi. İkinci isə göyərçinlərin gətirilməsini yaza bilərik. 48-ci sual. Üslubuna görə fərqlənən cümləni və onun üslubi xüsusiyyətlərini müəyyən edin. Üslubuna görə fərqlənən cümləmiz əvvəldə olmalı idi. Son illərdə olan hissədədir. İkinci abzasdadır, səhv etmirəmsə. Son illərdə Azərbaycanda 1200 hektar sahədə məhsul zərər görmüş. Bu isə milyonlarla manat itkiyə səbəb olmuşdur. Bu cümləmiz publisistik üslubdadır. Bu üsluba xas olan cəhətlərimiz isə kütləvidir, anlaşılandır, aydındır kimi fikirlər yazsaq düzgün cavab olar. 49-cu sualımız. Mətnə görə cəmaət hansı hadisənin fövqəladə olduğunu nəyə görə anlayır? Bayaqki xanım Mirzəsi o sözə başladı. Fövqəladə bir şey olub, mahala çəyirtkə gəlib. Bu hissəni də yaza bilərik. Bir də insanların təlaş içində məscidə toplaşması bu cümləndə yazsaq düzgün cavab olar. 50-ci sual. Mətndə nöqtələrin yerinə mətnin aid olduğu üslubun səciyyəvi xüsusiyyətlərinə uyğun hər hansı bir ifadə yazırıq və mətni tamamlayırıq. Mətnimiz bədii üslubdadır və biz bura məcazi anlamda bir şeylər yazmalıyıq. Bunun üçün nə yaza bilərik 50-ci sualda? Göyərçinlər tutu çox sevirlər, çərkələr də tutu sevir, ona görə də bunlar düşməndir. Beləcə, göyərçinlər onların nöqtələr qoyulmuşdur. Beləcə, göyərçinlər onların düşməninə çevrilmişdir. Düşməninə çevrilmişdir. Məcazi mənadadır və yaxud da qəniminə dönmüşdür, qəniminə çevrilmişdir. Bu tipli ifadələr yazsaq düzgün cavab alınır. Növbəti mətnimiz yuxusuzluq və sağlamlıq üzərindəki təsirlər var. Yuxusuzluq və onun sağlamlıq üzərindəki təsirləri. Keçid alaq suallarımızın izahına. Birinci sualımızda deyir ki, cədvəldə olan uyğun fikirləri biz tapmalıyıq ki, görək doğru hansıdır, yanlış hansıdır və ehtimal olunan cavabımız hansıdır? Yuxusuzluq beynəlxalq təşkilatın diqqətini cəlb edəcək qədər ciddi problemdir. Bəli, bu doğrudur. Var burada. Ümumdünya Səhiyyə Təşkilatından danışırdıq biz burada. Biri 1 olacaq. Digər cavabımız olacaq 3. Yuxusuzluğun ən ciddi fəsadları yalnız psixoloji gərginliyidirmi? Xeyr, yalnız psixoloji yox, həm əqli, psixoloji, fiziki hamısından danışır. Bu yanlış fikirdir təbii ki. 1-3. Bir də 6 var. Deyir ki, normal yatmayan insan bir şeyi uzun müddət yadında saxlamaq qabiliyyətinə malik deyil. Bu ola da bilər, olmaya da bilər. Məsələn, yuxulu insan da şeiri uzun müddət yadında saxlaya bilər, yuxusuz insan da saxlaya bilər. Bu bir ehtimaldır. Yəni mətndə bununla bağlı hər hansı bir göstərgi yoxdur. Ona görə düzgün cavabımız 51-ci sual D variantı. 52-ci sualımız. Mətnin sonuncu abzası ilə bağlı səhv fikirləri müəyyən edək. Ümumi məzmuna görə mətnin digər abzaslarından fərqlənmir. Əksinə fərqlənir. Niyə? Çünki digər abzaslarda daha çox faktlara
var, amma burada daha çox faktlardan danışmır. Ona görə biri 1 olacaq. 2. Cümlələrdən birinin giriş hissədə işlənməsi daha məqsədə uyğundur. Bu nəticə hissədirsə, buradakı cümlə niyə giriş hissədə işlənsin? 2 də yanlış fikir olur. 1, 2 və 5. C variantı olacaq düzgün cavabımız. Problemin tibbi və alternativ həlli yolları öz əksini tapmışdır. Tibbi yollardan danışmır, sırf alternativ həll yollarından danışılır burada. Düzgün cavabımız olacaq 52-ci sual C variantı. Növbəti sualımız 53-cü sualımız. Mətnə əsasən cədvəldəki düzgün fikirləri müəyyən edin. Ağır yeməkləri və kofein tərkibli içkiləri gündəlik rasiondan çıxarmaq müsbət təsir edir yuxuya deyir. Gündəlik rasiondan yox, yuxudan əvvəl buna diqqət yetirməliyik. Biri götürmürük təbii ki. Yuxu üçün konkret zaman və müddət ayırmaq lazımdır. Eyni saatda yatırıq, eyni vaxtda qalxırıq. Bəli, bu yuxusuzluğa müsbət təsir edir. Cavabımızın biri olur 2. Yuxuya mənfi təsir edən amillər. Yuxu müddətinin əsas hissəsini gündüz vaxtına salmaq, bu yoxdur mətnimizdə. 4. Yataq otağının lazımi parametrlərə cavab verməməsi, bəli, bu mənfi təsir edə bilər. Düzgün cavabımız olur E variantı, 53-cü sual. 54-cü sual. Yuxusuzluğun beyində yaratdığı dəyişikliklərin nəticəsi kimi hansı hal göstərilmişdir? A variantı kimyəvi balansın pozulması nəticəsində yaddaşt və konsentrasiya zəifləyir. Bəli, doğru fikirdir, elə cavabımız olur A variantı. 55-ci sual. Çərçivə içərisində verilmiş ifadə hansı cümlədən mətndəki mənada işlənmişdir? Yəni, eyni mənada işlənmişdir. Baxaq görək, çərçivədə verilən hissəmiz nədir? Çərçivədə verilən hissəmizdə deyilir ki, 2016-cı ildə aparılan araşdırma yuxusuzluğun iş yerində səhvlərin sayını artırdığını və reaksiya müddətinin uzandığını göstərdi. Uzandığını, yəni müddət mənasındadır və biz cavablarımıza baxsaq, budaqdakı sonuncu almanı dərmək üçün ona tərəf uzandım, zaman sərf etdim, olmur. İşlərim uzandığına görə, bəli, cavabımız olur ki, işlərim uzandığına görə ərcə yazı bir həftə icazə aldım. Düzgün cavab olur B variantı. 56-cı sualımız. Mətndə yuxusuzluğun miqyasına görə qlobal problem olması hansı faktla əsaslandırıla bilər? Birinci abzasa baxırıq. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə hər il dünyada 7 milyon insan yuxusuzluq səbəbilə erkən ölüm riski ilə üzləşir. Bu cümləni yazsaq düzgün cavab olacaq. 57-ci sual. Mətnə əsasən tamamlayırıq. Müddəa verilmişdir ki, yuxusuzluq sadəcə bir narahatlıq deyil, həm fiziki, həm də əqli sağlamlıq üçün bir təhdiddir. Bizdən 2 fakt istəyir. Biri əqli olacaq, digəri isə fiziki. Əqli, məsələn, 4-cü abzasımızda verilmişdi ki, 2020-ci ildə aparılan bir araşdırma göstərdi ki, yuxusuzluq, depressiya və narahatlıq pozuntularını kəskinləşdirir. Digərinə isə yaza bilərik ki, məsələn, 2019-cu ildədir. National Highway Traffic Safety Administration tərəfindən yayımlanan məlumatlara görə yuxusuz sürücülük hər il ABŞ-da 100 mindən çox qəzaya və 1500-dən çox ölmə səbəb olur. Və yaxud da ki, 2019-cu ildə Nature tərəfindən yayımlanan bir tədqiqat 5 saatdan az yuxu alan insanların düşünmə sürətində və yaddaşında 20%-ə qədər azalma olduğunu göstərir. Bu tipli cümlələri yazsaq, düzgün cavabımız olacaq. Qısaca 4-cü və 5-ci abzasdan faktlara əsaslanan cümlələri seçməliyik. 58-ci sual. Altından xətt çəkilmiş cümləni uyğun düzəlişlər aparmaqla yenidən yazırıq, ancaq qüsurlu hissələrdə. Cümləmiz belədir. Yuxusuz insanlar daha çox səhv edirlər, fokuslanma istedadları zəifləyir və iş yerində məhsuldarlıq yerə düşür. Təkrar bu cür yaza bilərik ki, yuxusuz insanlar daha çox səhv edirlər, fokuslanma istedadları yox, məsələn, diqqət qabiliyyətləri zəifləyir və iş yerində məhsuldarlıq azalır. Azalır və istedad yox, qabiliyyət yaza bilərik. Fokuslanma yox, diqqət yaza bilərik. 59-cu sual. Mətnə əsasən cədvəli biz tamamlayaq, görək nə olacaq. Yuxusuzluğun fərdi şəxsi nəticəsi nə ola bilər və yaxud da ictimai hər kəs tərəfindən nəticəsi nə ola bilər? Ümumi nəticəmiz bu ola bilər ki, psixoloji sağlamlığa mənfi təsir edir, əqli sağlamlığa mənfi təsir edir. Fərdi isə, məsələn, orada 5 saatdan az yatma hissəsi var bizdə. Oranı yaza bilərik ki, 2019-cu ildə aparılan araşdırma nəticəsində 5 saatdan az yuxu alan hər hansı bir insanın düşünmə sürətində azalmaların olduğunu göstərə bilərik və yaxud da ki, ürək xəstəlikləri və insult riskinin 48% artırdığını həmin insanda göstərilir və yaxud da ki, şəkərli diabetə tutulma riski, şəkərli diabetə tutulma riskinin 50% olduğu, ürək xəstəliklərinin 48%
artdığını və yaddaşında 20%-ə qədər azalma olduğunu. Biz bunu fərdi nəticə kimi götürə bilərik. 60-cı sual. Mətndə nöqtələrin yerinə məzmuna uyğun ifadə nə yaza bilərik? Deyir ki, 2019-cu ildə Nature Neuroscience tərəfindən yayımlanan bir tədqiqat 5 saatdan az yuxu alan insanların düşünmə sürətində və yaddaşda 20%-ə qədər azalma olduğunu nə edər? Açıqladı, göstərdi, dəqiqləşdirdi. Bu tipli sözlər yazsaq düzgün cavabımız olacaq.